Müdafiə Nazirliyinin baş kliniki hospitalında çalışan Əliyevə Hürnisa adlı şəxsin vətən müharibəsində sağlamlığını itirmiş hərbi qulluqçulardan Forma 11 adlı sənədin təqdim edilməsi müqabilində müxtəlif məbləğdə pul tələb edilməsi barədə məlumat vermişdik. Məlumata Müdafiə Nazirliyi reaksiya verib. Nazirlikdən bildirilir ki, mətbuatda göstərilən ad və soyadda hərbi qulluqçu ümumiyyətlə baş kliniki hospitalda xidmət etmir. Hesab edirik ki, təsdiqini tapmamış dedikodular əsasında belə məlumatın ictimailəşdirilməsi şanlı zəfəri xalqımıza bəxş etmiş qalib ordumuzun və Müdafiə Nazirliyinin imicinə xələl gətirən məqsədyönlü qara piardır, ucuz sensasiya məqsədi güdür. Digər tərəfdən diqqətə çatdırırıq ki, qeyd olunan sənəd Müdafiə Nazirliyinin tibb müəssisələri tərəfindən deyil, hərbi qulluqçuların xidmət etdikləri müvafiq hərbi hissələr tərəfindən təqdim olunur deyə məlumatda qeyd olunur.